Port Bakumol rəsm qalereyasında 18 xanım rəssamın əsərlərindən ibarət sərgi açılıb. İstedadlı rəssamlar təbiət, qadın və gözəllik mövzusunu əsas konsepsiya olaraq seçiblər. Onlar öz işlərində müxtəlif üslub və texnikalardan istifadə edərək, bir-birinə maraqlı əl işləri ilə sənətsevərlər qarşısına çıxıblar. Sərgimizin 18 qadın iştirakçısı var. Bunlardan Azərbaycan, Argentina, Türkiyə, Xorvatiya rəssamları iştirak eləyir. Ümumilikdə sərgidə 60 əsər nümayiş olunur. Sərgidə əsərlərimiz satış məqsədi ilə də nümayiş olunur. Art sevərlər, bütün sənət sevərləri dəvət edirik ki, gəlsinlər, həm bu gözəl ekspozisiyadan həzz alsınlar, həm də ürəkləri istədiyi əsəri öz evlərinin divarlarında görsünlər. Əhatə eləsin qadınları və gülləri və ümumiyyətlə gözəl şeyləri. Stilimiz impressionizmdir. Belə çalışmışıq ki, elə bir olsun ki, yaşadığımız dünya çox hər tərəflidir, fərqlidir və onların içində daha gözəl şeyləri çəkməyə və insanlara gözəl hisslər bəxş eləməyə çalışmışıq. Bu mənim ilk ictimailəşdirilmiş sərgimdir. İnşallah ki, davamlı da olacaq. Mən ən çox qadın və daha çox qadın çəkməyə də sevdiyim üçün və qadının incəliyini göstərdiyim üçün belə deyim, mənim üçün daha rahatı o olur, yəni qadın əsərlər çəkmək, bəli. Və adından bəlli olduğu kimi, yəni ki, bütün rənglərin çaları sərgidən də bəlli olduğu kimi, mən də çalışıram ki, elə bütün çalarlardan istifadə edim, rənglərdən istifadə edim qadın üzərində. Art Galeri Turanın və Elad İsmailovanın təşkilatçılığı ilə reallaşan sərginin dəstəkçiləri, Homs Qrupu Səfir Xanımlar Cəmiyyəti və Beynəlxalq Qadınlar Klubu xeyriyyə təşkilatlarıdır. Sərgiyə Azərtaj, Azərobserver və The Most informasiya dəstəyi verir. Sənətsevərlər tərəfindən böyük maraqla qarşılanan sərgi aprelin 19-nədək davam edəcək. Xanım Nağıyeva, Şakir Qurbanov, Mümbət Məmmədov, Azərtaj.